Bugün dünyaya baxışda izləyəcəksiniz. Pentagon yaxınlığında şübhəli avtomobil aşkar edilib. Suriyada 6 nəfər həlak olub. Çində leysan yağışları çoxsaylı insanın həyatına son qoyub. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. ABŞ rəsmiləri ölkənin Müdafiə Nazirliyinin yaxınlığında şübhəli avtomobil barədə aparılan istintaq çərçivəsində bir nəfəri saxlayıb. Polis rəsmisi bugün jurnalistlərə bildirib ki, şübhəli şəxs dünən gecə Washington yaxınlığındakı Arlington Milli Qəbristanlığında ələ keçirilib. Rəsminin sözlərinə görə həmin şəxsi tapandan sonra park polisi avtomobildə axtarış aparmağın uyğun olduğunu düşünüb. Rəsmi deyib ki, avtomobil Pentagon yaxınlığında aşkar edilib və yerli yanğın söndürmə departamenti təhqiqat aparmaq üçün bomba zərərsizləşdirən dəstəni hadisə yerinə göndərib. Rəsmi avtomobildə şübhəli bağlamanın aşkarlanması barədə mətbuatda yayılan xəbərləri təsdiq edə bilmədiyini deyib. Pentagon ətrafında avtomobil yollarının böyük əksəriyyəti bağlanıb. Suriya Təhlükəsizlik Qüvvələri bir neçə şəhərdə hökumət əleyhdarı nümayişçilərə atəş açaraq onları öldürüb. Hökumət ölkədə tənqidi səsləri boğmaq kampaniyasını genişləndirir. Fəallar və şahidlər deyir ki, bugün Prezident Bəşər Əl-Əsədin istefası çağırışları ilə Suriyalıların yenidən küçələrə çıxmasından sonra ən azı 6 nümayişçi öldürülüb. Qərb xəbər agentliklərinin bildirdiyinə görə nümayişçilərdən ikisi Homs, digər ikisi isə Deir Əl-Zaur şəhərində öldürülüb. Hökumət əleyhinə nümayişlər Dəra, Latakiya və paytaxt Dəməşq yaxınlığında davam edir. Günün əvvəlində təhlükəsizlik qüvvələri daha iki şəhərə tanklar və əlavə qoşunlar göndərib. İnsan haqları fəalları və şahidlər deyir ki, ordu Marit Əl-Numan şəhərinə çoxsaylı əskər göndərib. Əlavə qüvvələr habelə Xan Şeyxun şəhərində də yerləşdirilib. Bununla yanaşı Türkiyə rəsmiləri Suriyada ixtişaşlardan qaçaraq Türkiyəyə daxil olan Suriyalı qaçqınların sayının 10 minə yaxınlaşdığını deyib. Dünyaya baxış web xəbər bülletenini izləyirsiniz. NATO-nun döyüş təyyarələri bugün Liviyanın paytaxtı Tripoli-dən müxtəlif bölgələrə hədəf alıb. Dağıntılar və tələfat barədə məlumat verilmir. NATO adətən gecə hücumları həyata keçirir. Lakin son zamanlar gün ərzində də havadan zərbələr endirilir. Liviya prezidenti Məmmar Qəzzafinin oğlu atasının seçkilər keçirməyə hazır olduğunu və məğlub olduğu təqdirdə hakimiyyəti tərk edəcəyini bildirib. Rəqib döyüşçülər və ABŞ bu təklifi rədd edib. Çinin bir neçə vilayətində leysan yağışları nəticəsində 2 həftə davam edən sel və daşqın zamanı azı 168 nəfər ölüb, yaxud itkin düşüb. Çinin Daily qəzeti xilas etmə qruplarının Zhejiang, Anhui və Qiangyi vilayətlərinə göndərdiklərini yazır. Bu vilayətlərdə daşqın nəticəsində bəndləri aşan çay suları minlərlə sakini evlərini tərk etməyə vadar edib. Zhejiangda bir bənddə suyun səviyyəsi son 50 ildə ən yüksək səviyyəyə çatıb. Mülki məsələlər üzrə Nazirlik Çinin Daily qəzetinə 555 mindən çox insanın Zhejiang və başqa 4 vilayətdən evakuasiya edildiyini deyir. Dünyaya baxışda son yenilikləri izlədiniz. Sizinlə mən Emil Quliyev idim. Etibarlı xəbərləri bizdə www.amerikanansesi.org-da izləyin. Gəlin həftə eyni ünvanda görüşənədək.